Vatan sağ olsun. Mənim oğlum vətən üçün gedibdi, torpaqlarımız alınıbdı. Bir mən onu istəyərdim ki, o bu vaxta qədər yaşayardı, o rəhnin getmişdi müharibəyə. Bu vaxta qədər gözləyərdi, o da görərdi ki, torpaqlar hamısı alındı. Hüseynova Şəkər xanım 300-dən çox erməni əskərini məhv edən xüsus təyinatlı qüvvələrin qrup komandiri şəhid kapitan Türkay Hüseyninin anasıdır. Türkay Bakı şəhərində doğulub. Yaşasaydı, noyabrın 25-i 30 yaşı tamam olacaqdı. Lakin 2-ci Qarabağ müharibəsində, oktyabrın 3-ü Cəbrayil istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid oldu. Bir ikisi də nəsə dedim ki, uşaqlara zəng elədim, dedim, mənə cavab vermir, siz danışın, mənə bir xəbər deyin. Kız dedi ki, ama danışmışıq axşam. Dedi ki, yaxşıdır hər şey. Ama mama heç nə demeyim. Mama deməmişəm ki, mən getmişəm cəbhiyə. Mama bilməsin, bunlar da demir bana. Dedi, ama buradadır, belə deyir da, narahat olmasın, yaxşıdır hər şey. 3 gün tezlərindən gördüm ki, şeydi. Nəsə elə bil, bədənim də, özüm də hiss elədim da. Elə belə... Şey kimi qaldım elə. Elə bir günah işlətmiş adam kimi sakit qaldım. Saat 2-nin yarısına dolardı. Xəbəri çıxdı, mən xəbər elədilər. Gəldim. Son sözümə o oldu ki, amma hər şey yaxşıdır, narahat olma, hələ biz buradayıq. Çox mərd uşaq idi, çox mədəniyyətli uşaq idi, çox tərbiyəli. Bu həyatda da kimdən sorsasam deyər onun mədəniyyətin tərbiyəsini. Çox tərbiyəli uşaq idi. Onun fikri, zikri ancaq vətən idi uşaqlıqdan. Deyirdi ki, mən gedəcəm. Son vaxtı eşitdim ki, həyatda gedəndə burada şəhid var. Dostlarına deyib ki, mənə də şəklimi yapışdırar sonra da mən də gedirəm şəhid olmaq. Arzusu ilə şəhid olmaq. Bütün danışıqlarımızda ancaq vətən sevgisi haqqında danışırdı. Təlimlər də çox olmuşdu. Əsiz zabit idi. Vətənimizə də böyük bir oğul itirdi. Elə bir zabit idi, zabit deyim də. Yəni, bu nə bizim yanımızda heç vaxt bu hərbi sir barəsində, hərbi iş barəsində bir şey danışmırdı. Yəni, çox böyük itkidir bu. Amma vətən sağ olsun. Bizcə sevincim odur ki, yenə qələbə qazandıq. Yenə ermənilər məğlub edə bildik. Gedəndə sağolaşdı, mənə danışdı, dedi, anadan halallıq aldım, gözlər doluqdu. Mən də pis oldum ki, niyə elə danışdı da. Gedəndə yola salında, o heç vaxt, o baxışlarını heç vaxt unutmayacağım. Çöndü, arxadan belə baxdı mənə. O baxışları gəldi, mənim silim oturdu. Belə xəbər deyişdiyəndən sonra yanına düşdük, cəncə o pis olaram. Şəhid vəzi olmalı qürur vericidir, amma bir tərəfdən də onun bir daha geri qayıtmayacağını fikirləşəndə çox çətindir. Qürur duyuram. Sağ kəndə qürur duyurdum, fəxr edirdim qardaşıma ki, mənim qardaşım. Hərbiçidə onun özünlə, adınla fəxr edirdim. İndi də özünü şəhid olmağı adı mənim üçün fəxirdir. Elə işdən elə bir yerdə gəldik, maşını saxladım burada. Yəni onda mən bilmirdim, yəni bir neçə gün idim, əhliyə gəlmirdim. Gördüm, bulaq var orada, dedim, nədir? Dedi, bəs rəhmətli şəhid Natiqin adını olan bulaqdır. Dedi, bəs bir söz deyim, amma pis olma. Dedim, buyur, ona deməkdir. Dedi ki, bəs vaxt gələr, qardaşımın da şəkilini ora vurarsan. Nəsə başımı saldım aşağı, demədi, yəni demə, özün bilirsən ki, o zəhətdən, mən çox həssasam. Deməkdən elə söz. Nəsə, həmçə onun da bir xasiyyəti vardı, nəsə elə bir şey, adam pis olanda əlini vurur, seni o adam iki dəfə, günümsünür, deyirdi ki, bərk ol. Amma sərşəhət olacağını yəni, hiss eləyirdi. Çünki onu danışırım, onu da, yəni, sentyabr ayın 25-i, axırında danışdığımız gün. Çünki üç dəfə mənə, yəni, halallıq istədi məndən. Şəhət olacağım, yəni bilirdi o adam. Mən başqa nə deyim? Fəxrimizdir. Vətən sağ olsun.
nəzərinizə çatdıraq ki, şəhidlik zirvəsinə ucalan Türkay Hüseynli 2-ci Fəxri Xiyabanda şəhid general Polad Həşimovun yanında dəfn olunub.